oğluyu Oktay Hacıyev. Müşayət edirlər tarda Vaniq Məmmədəliyev, kamançada Respublikanın əməkdar artisti Elman Bədalov. Sübhə saldı bu gecə şəm kimi qətlimi hicir
kimsi gəlincə gələ yan bu gecə para para ciğərim itlərinə nəzr olsun para para ciğərim itlərinə nəzr olsun Ol sərküyə, əgər düşsə güzarım bu gecə Var idi sübhü sağlına Var idi sübhü sağlına Fizul ümit Çıxması həsrət ilə Canı fikayarım bu gecə Məndə məcnundan Fizul Aşık ne istedadı var ama Ben de Mecnun'dan Fizun Aşıklık istedadı var Aşığı sadık menem Mecnun'un ancak adı var Nola kan töymeyde Nola kan töymeyde Mahir olsa seçmin merdimi Hütbeyi kabildirir Kendin kimi üstadı vardı Tafahır ki Tafahır ki Leylinin mezmunu şirinin Egeyer Ferhat var yer daha Hey, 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 hey
qədət aləm ki, əhvalın görəndə şad olur hər kimin ki, qəbri cövründən dilin aşad var, əmən
Thank you.
Thank you.
Heyber!